Hər bir canlı sudan yaradılıb. Qurandakı bu ayəyə diqqət yetirin. Məyər kafir olanlar göylə yer bitişikkən bizim onlara ayırdığımızı, hər bir canlını sudan yaratdığımızı görmürlərmi? Yenə də iman gətirməzlərmi? Ənbiya surəsi 30-cu ayə. Yalnız elm təkmilləşdikdən, böyük araşdırmalar edildikdən sonra insanlıq bilmişdir ki, hüceyrənin əsas maddəsi olan sitoplazmanın 80% sudan ibarətdir. Müasir araşdırmalar həmçinin üzə çıxarıb ki, bir çox orqanizmlərin 50-90% sudan ibarətdir və hər yaşayan varlığın yaşamını davam etdirməsi üçün suya ehtiyacı vardır. Bəs 1400 il əvvəl kiminsə canlıların sudan yaradıldığına dair bir fikri ola bilərdimi? Üstəlik belə bir fikir su qıtlığı olan Ərəb səhralarında yaşayan insandan gələ bilərdimi? Əlbəttə xeyir. Başqa bir ayədə də heyvanların sudan yaradıldığı da bizə bildirilir. Allah hər heyvanı sudan yaratmışdır. Nur surəsi 45-ci ayə. Digər bir ayədə isə insanın sudan yaradıldığına bir daha istinad edilir. İnsanı sudan yaradan, ona qan qohumları və sonradan qohum olanları bəxş edən odur. Rəbbin hər şeyə qadirdir. Furqan surəsi 54-cü ayə. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.